Ermənistan tərəfindən cüzi Azərbaycan ordusunun mülki əhalini, obyektləri və infrastrukturu hədəfə alması barədə yayılan məlumatlar həqiqəti əks etdirmir. Bunların hamısı Ermənistan tərəfinin yaydığı növbəti dezinformasiyadır. Ermənistanın təxribatlarına cavab olaraq əks tədbirlər lokal xarakter daşıyır və atəş nöqtələri nöq, atəş nöqtəsi olan leqitim hərbi hədəflərə qarşı yönəldilir. Cavab tədbirləri kiçik miqyaslı və hədəflənmiş xarakter daşıyaraq Azərbaycan sərhədl sərhədlərinin sərhədlərinin təhlükəsizliyini təmin etmək və Ermənistanın təxribatlarına son qoymaq məqsədi daşıyır. Xatırladıram ki, mülki obyektlərin və cunaqsız insanların hədəfə alınması Ermənistan silahlı qüvvələrinin tətbiq etdiyi standart bir metoddur. 30 illik işğal dövründə və 44 günlük vətən müharibəsi dövründə Məs Ermənistan tərəfi ballistik ballistik raketlər və kasetli bombalarla qəsdən və məqsəd yönlü şəkildə Azərbaycan şəhərlərini və mülki əhalini hədəf alırdı. Bir də daha bəyan edirik ki, baş vermiş təxribat qarşıdurma və itkilərə görə bütün məsuliyyət Ermənistanın hərbi-siyasi rəhbərliyinin üzərinə düşür. Bir də daha kütləvi informasiya vasitələrini və sosial media istifadəçilərini qarşı tərəfin dezinformasiyasını dezinformasiyasını tirajlamamamağa eyni zamanda müdafiə nazirliyinin rəsmi məlumatlarına istinad etməyi çağırırıq yaranmış vəziyyətlə bağlı, vəziyyətlə bağlı əlavə məlumat ictimaiyyətə çatdırılacaq diqqətinizə görə sağ olun